Salam dostlar, bugün biz Babəkin ailəsi ilə birlikdə 6 saylı cəza çəkmə müəssisəsində olduq. Dünən sosial şəbəkələrdə yayılmış məlumatı dəqiqləşdirmək üçün. Biz orada müdiriyyətlə görüş tələb etdik. Rəisin müavini Zahid Bədəxanov, polkovnik leytenant rütbəli Zahid Bədəxanov bizi qəbul etdi. Biz narahatlığımızı ona bildirdik. O isə bildirdi ki, belə bir fakt olmayıb. Mən isə bunun cavabında bildirdim ki, əgər belə bir fakt olmayıbsa, bizi Babəklə üzbəyiz görüşdü və biz işgəncə faktının olmamasını onun öz dilindən işidək. Sağ olsun Zahid Bədirxanov, polkovnik leytenant bu görüşü təşkil etdi. Biz Babəklə səhirliklə üzbəyiz görüşdük və baş verən hadisə haqqında ondan soruşdu. O isə bildirdi ki, birbaşa fiziki işgəncələr baş vermədi, amma insan ləyaqətini alçaldan hərəkətlər etdilər mənə qarşı. Birincisi, məni qanunsuz olaraq cəza çəkmə müəssisəsinə gələn kimi 4 saat müddətində karsa saldılar. Kars deyilən cəza otağına saldılar. 4 saatdan sonra orada məni çıxartdılar. Birinci, öz iradəmdən kəmar olaraq mənim saçımı dibindən qırdılar. Mən isə saçımı artıq kürdəxanında dustaqlara verilən normativ səviyyəsində qırxdırım gəlmişdim. Yəni, dustaqlara icazə verilir ki, saçları 1-2 cm uzunluğunda ola bilər. Mən də həmin ölçüdə saçımı qırxdırıb gəlmişdim, amma buna baxmayaraq onlar mənə pres tətbiq edəcəkləri ilə hədələdilər və bu hədələrin gerçəyə yaxın olduğunu güman etdiyindən saçımın qırxılmasına icazə verdim. İkinci, məni yoxlamaq adı ilə soyundurdular. Hətta o dərəcəyə ki, axırda tələb elədilər, bütün alt paltarlarını da çıxarım. Bununla da qanun olmadılar. Mənə bildirdilər ki, sən bu vəziyyətdə əlini başının dalına, əllərini başının arxasında birləşdirərək bir neçə dəfə oturub durmalısın. Yenə mən bunu yerinə yetirmək istəmədikdə əməliyyat rəisi, kapitan rütbəli Əli adlı şəxs yenidən mənə pres tətbiq edəcəyi hədəsini verdi. Mən bu erməni südü əmmiş əməliyyat rəisinin bu dediklərini geri çəkiləşdirəcəyini güman etdiyindən onun bu əmrini yerinə yetirdim. Daha sonra məni rəisin otağına gətirdilər. Rəis mənə tanıdığını bildirdi. Sonra mən də onu tanıdığımı bildirdim. Artıq öz tanışlığı verdikdən sonra mən də onu tanıdığımı bildirdim. Aramızda müəyyən söhbətlər oldu. Mən dustağın siyasi məhbusun, ümumiyyətlə məhbusun hüquqlarını ona xatırlatdım və mənim hüquqlarımın pozulacağı halda məhkəmələrə müraciət edəcəyim xəbərdarlığını ona verdim. Bundan sonra həmin yenə də Kapitan Əli, biz onun hələ soyadını dəqiqləşdirməmişik. Yanında bir baş leytinant, bir leytinant, bir də çavuş məni ərazidə olan yarım tikili bir binanın içinə gətirdilər və məndən yenidən tələb etdilər ki, bizim müəssisəyə gələn hər bir məhbus burada 4 dənə kubiki bir yerdən götürüb başqa yerə qoymalıdır. Yəni, müəyyən məsafə aparmalıdır. Mən onlara xatırlatdım ki, mən ikinci qrup Qarabağ əliyəm, onlara sütunumda xəsarət var. Bu mənə ağır başa gələ bilər. Lakin onlar yenidə mənə pres tətbiq edəcəkləri hədəsini verdilər. Yəni, onun gerçək olacağını artıq müəyyən etmişdim özüm üçün. Bu isə məndə böyük xəsarətlər yarada bilərdi deyə, yenə də mən onların bu əmrini yerinə getirdim. Bu qədər.